Ən ağıllı, ən keyfiyyətli seçim budur. Nerjaveyka su çəni 304 pişivaya nerjaveykadan hazırlanır bizim çənlər. Su təmiz hala gətirib çıxarılması üçün filtrlərdən istifadə olunur, içməli vəziyyətə gətirilməsi üçün, lakin onu bizim çənlərdə saxlamaq mütləqdir. Xeyirli olsun. Paslanmaz su çəni axtarırsınızsa, ancaq bu materialdan olan nerjaveyka su çəni 304 marka, heç vaxt paslanmayan, heç vaxt xarab olmayan, deşilməyən, içində suyu iyləndirməyən, suyun tərkibində göbələk əmələ gətirməyən çən budur. Bu çənlərə biz 10 il rəsmi zəmanət veririk. Gözəl şəkildə quraşdırılması təmin olundu. Mərdəkanda, Mərdəkan qəsəbəsində bir sifarişimiz 2 ton 200 litrlik nerjaveyka su çənimiz üçün gözəl bir estakada düzəltdik və onu səliqəli şəkildə quraşdırılmasını təmin elədik. Dediyim kimi 10 il zəmanət veririk rəsmi şəkildə. Sizə də sağlam, keyfiyyətli çən lazımdırsa, xarab olmayan, əsas budur, xarab olmasın çən. Allah xeyirli eləsin. Bu çənlər təkcə su üçün deyil, həm də benzin, neft və dizel yanacaq məhsulları da saxlamaq mümkündür. 10 il rəsmi zəmanət veririk. Baxın, məşhur bir şirkətdə bizdən əldə elədikləri dizel çənidir. Nasıl 2 ay əvvəl təmizləmişik? Vay vay. 2 ay əvvəl təmizləmisə içini. Plastikdən olan su çənlərində yaranan problemlərdən hamı yorulub və biz sizə yeni su çənləri təqdim eləyirik sizə. Paslanmaz materialdan heç vaxt xarab olmayan su çənləri 10 ildə rəsmi zəmanət veririk. Keyfiyyətli quraşdırılması da təmin olunur. Bu çənlərdə mikroblar, mikroorqanizmlər, bakteriyalar əmələ gəlmir, əmələ gətirmir bu çən. Heç vaxt da xarab olmur Allahın izni ilə. Dediyim kimi 10 il rəsmi sənədlə sizə zəmanət veririk. Növbəti bir sifarişimizi Atyalı qəsəbəsinə gətirdik. 1 ton 400 litrlik su çəni xeyirli olsun. Xarab olmayan 2 ton 700 litrlik növbəti bir çənimizi gətirdik zabrata. Onu belə bir zirzəmiyə yerləşdirdik. Çəni keçirdəcəyimiz yer dar olduğu üçün əxi oranı başladı dağıtmağa. 3 tonluq plastik çən idi. Onu da kəsdik, çıxartdıq oradan. Dəfni qaldırdı. Çəni hissə-hissə oradan çıxartdıq və öz çənimizi, gözəl çənimizi paslanmayan, suyu içində iyləndirməyən, mikroorqanizmlər əmələ gətirməyən çənimizi filtri, su boilerini və nasosu quraşdırıb təhvil verdik. Su çəniniz partlayıb, siz onu təzə çənlə əvəz eləmək istəyirsiniz, amma fikirləşirsiniz hansı çən alsaz yaxşı olar. Təbii ki, nerjaveykadan olan, paslanmaz materialdan, xarab olmayan materialdan, suyu iyləndirməyən, tərkibində göbələk əmələ gətirməyən, insan sağlamlığına ziyan olmayan çənlər bizdədir. Nerjbakda, Nerjbakuda bizim çənlərimiz 10 il rəsmi zəmanətlə satılır. Xeyirli olsun.